Qarabağ İtaliyanın Sampdoria klubunun qapçısı Vid Belletsi transfer etməyə hazırlaşır. Ağdam təmsilçisi Sloveniyalı qapçını almaq istəyən klublardan biridir. Klublar razılığa gəlsə, 30 yaşlı qapçı karyerasını Azərbaycan çempionluğunda davam etdirəcək. Sloveniyalı əlçək sahibi ötən mövsümü icarə əsasında Kiprin APOEL klubunda keçirib. O klubun heyətində Çempionlar Liqası və Avropa Liqasındakı oyunlarda Qarabağa qarşı oynayıb. Beleç ötən mövsüm keçirdiyi 34 oyunda 31 top buraxıb, 16 qarşılaşmada isə qapısını toxunulmaz saxlayıb.